Son illərdə yeni sosial ödəniş növləri təsis edilib, ödəniş təyin olunanların sayı artıb. Hazırda isə vətən müharibəsi iştirakçılarına müharibə veteranı adı verilməklə onlara prezident təqaüdünün təyinatı işləri aparılır və yaxın günlərdə bitəcək. Bütün bunlar sosial ödənişlərin davamlı artımı ilə bərabər sosial təminatın əhatə dairəsinin ildən ilə genişləndiyini göstərir. Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsindən Xəzər Xəbərə verilən məlumata görə bu barədə Nazirliyin kollegiya iclasında bildirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vurğulayıb ki, Prezident İlham Əliyevin uğurlu sosial siyasəti sosial təminat sisteminin gücləndirilməsinə və sosial müdafiə proqramlarının genişlənməsinə imkan verib. Hər il bu istiqamətdə mühüm addımlar atılır. Kollegiya iclasında əmək haqqı və digər sosial ödənişlərin 2022-ci ilin əvvəlindən artırılması üçün 1,5 milyard manat, pensiyalarda indeksasiya əsaslı yeni artım və pensiyaçılara maddi yardım üçün 352 milyon manat həcmində əlavə illik vəsait ayrıldığı qeyd edilib. 2018-2021-ci illərdə sosial təminat növləri üzrə illik xərclər 2,4 milyard manat və ya 60% artaraq 6,4 milyard manata çatıb. Keçən il yalnız pensiya təminatı istiqaməti üzrə əhaliyə 4,6 milyard manat vəsait ödənilib. Bu da əvvəlki ilə nisbətən 118 milyon manat çoxdur. Cari ilin əvvəlindən edilən artımlar onun deməyə əsas verir ki, 2022-ci ildə də sosial təminat üzrə ayrılan vəsaitlərdə növbəti ciddi artım olacaq. Bütün bunlar əhalinin sosial müdafiəsinin gücləndirilməsi sahəsində ardıcıl irəliləyişləri göstərir. Digər sosial ödənişlər kimi pensiyaların məbləği də ildən ilə artır. 3 il əvvələ nisbətən minimum pensiya məbləğində 2,2 dəfə ölkə üzrə orta aylıq pensiya məbləğində 60% artım olub. Dövlət başçısının 2022-ci il fevralın 8-də imzaladığı sərəncamı ilə pensiyalarda orta hesabla daha 9% artıma nail olunub ki, nəticədə pensiyaların orta aylıq məbləğinin bu il 360 manata, o cümlədən yaşa görə pensiyaların orta aylıq məbləğinin 385 manata çatacağı gözlənilir. Nazirliyin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun gəlirlərində dövlət büdcəsindən ayrılan vəsaitin payı ötən il bir qədər də azalaraq 25,2% endiyi də diqqətə çatdırılıb. Bildirilib ki, ümumilikdə transfertin payı DSNF gəlirlərində 2017-ci illə müqayisədə 12,9% azalıb. Bu müsbət dinamika sosial sığorta daxil olmalarında mütəmadi artımın fəaliyyət sahələrində şəffaflığın təminatı və optimallaşdırma tədbirləri nəticəsi olmaqla DSNF-nin maliyyə dayanıqlığını möhkəmlənməkdə davam etdiyini göstərir. Kollegiya iclasında 1991-1997-ci illərdə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar hərbi xidmətdə olarkən xəsarət nəticəsində əlilliyi müəyyən edilmiş şəxslərə və onlardan vəfat edənlərin ailə üzvlərinə bir dəfəlik ödəmələrin verilməsinə hazırlıq işləri də müzakirə olunub, yaxın vaxtlarda həmin ödənişlərin verilməsinə başlanacağı bildirilib. Nazirliyin strukturuna daxil olan və tabeliyindəki qurumların 2021-ci ildəki fəaliyyətinin yekunları və 2022-ci ildə qarşıda duran vəzifələr müzakirə olunub.